Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Xocavənd rayonunun Edili kəndi yaxınlığında düşmən tərəfindən minalanmış mürəkkəb reliefi, dağlıq ərazidəki açıq sahədə və qismən meşə zolağında yağın baş verməsi barədə məlumat daxil olub. Məlumat əsasında Nazirliyin müvafiq qüvvələri dərhal yağın baş vermiş əraziyə cəlb olunub. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə təhlükəsizlik tədbirləri nəzərə alınmaqla Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələrinin səyi ilə yanğının bilavasitə Edilli kəndinə keçməsinin qarşısı alınıb. Habelə kommunikasiya xətləri yanğından mühafizə olunub. Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin 2 ədəd helikopteri də cəlb olunmaqla baş vermiş yanğın söndürülərək sıx meşəlik əraziyə keçməsinin qarşısı alınıb.